Qına yüreğində qınasan məni, hər şeyin xətrimə dəyən vaxtıdır. Yamanca kövrəyəm, dəymə düşərəm, talihin xətrimə dəyən vaxtıdır. İlahi nuru var baxışlarında, manaya, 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 manaya. İlahi nuru var baxışlarında, talihin işinə qarışmaq olmuyor. Ömürlə, talihlə barışa bilə neyləyim, özümlə barışma qolmur əhmaya. Xayca əzizim gecədən gedər, kərvan gecədən gedər. Mən aşıq gecədən gedər, kərvan gecədən gedər. Gecəyi uzun, həmdəmim yox, səhrəm o gecədən.